tək salamlayıram. Mətbuat konfransının təşkilindən öz minnətdarlığımı bildirirəm. Gəncə olaylarına mənim münasibətim belə ki, mənfidir. Yəni, belə bir qanunsuz aksiya keçirmək, aksiyada polisin nəzarəti olmadan, yəni, təhlükəsiz təmin eləmədən keçirilmək bu ağlasılmaz bir işdir. Bu gəncə hadisələri məlumdur, hamı da yaxşı bilir ki, vəziyyət necədir. Qaldı bu siyasi məhdudların məsələsinə. İlkinlə bağlı. Bildiyiniz kimi, bir neçə gün bundan qabaq ilkin məlumat verdik ki, vəziyyətim burada çox ağırdır. Burada məni təqib edirlər, təzik edirlər. Mənim başımı, qollarımı bağlayıb başımı qırxıblar. Burada vəziyyət, mənə qarşı xüsusi amansızlığı var. Biz də jurnalistləri çağırdıq, mətbuat konfransı keçirdik evdə. Onların hamısını jurnalistlərə çatdırdıq ki, vəziyyət belədir. İlkin orada çıxırlar. Vəziyyət yaxşıdır, işin sönməsindən əlaqədar, suyun olmasından əlaqədar, yəni sən niyə bu informasiyanı vermirsən? Mən şəxsən bir vaziyyəyin kimi məcburiyyət qarşısında qalıb, getdim Türbər rəhbərindən görüşə. Dünən yox, sıra qalınan saat 2 tamamdır Türbər rəhbərindən görüşdüm. Türbənin konusuzluq alanının rəisi şəxsən Azər Hacıyevindən görüşdüm, onun tərbiyyə işlər üzrə mavini Fariz bəylə görüşdüm. Onlarla oturduq, söhbət elədik, aydınlaşdırdıq suyun vəziyyətini. Mən xahiş elədim, təkid elədim ki, xahiş edirəm, keçəyin içəri, ilkin orada iştirak edəsin. Siz danışın, sizə duasın, sonra da ilkinə sonra bir nəticəyə gələk. Onlar dedi, bir problem yoxdur. Gedib içəridə ilkinlə də görüşək. Nəsə, biraz söhbət elədik, problem nədir? Bəzi problemlər var ki, onu çözə bildik, bəzi problemlər var ki, çözə bilmədik. Problemlər ona ibarətdir ki, onlar deyir ki, biz sizə icazə veririk evlə telefonla danışmağa. Yəni, qanunla icazə vermirsən, kimlətə buradan telefonla danışacaq. O da deyir ki, mən nə danışıram buradan? Ona görə onu telefon məhkəd qoyurlar. İlkin xəbər verir ki, bəs mən telefona gedən kimi bir nəfər gəlir durur orada, götürür telefonu, bizim evi yığır ki, gör sən danış. O da əlaqəli birini duyarır. Ona görə ilkin imtina edir. Düz, haradasa biz 2 həftədə ilkin bizdən danışmış telefonla. Telefonla əlaqəmiz kəsilir, imtina edir telefonla. Rəis də mənə dedi ki, bunu ona görə edir. Deyir ki, sən evinizə zəng elə, istəyirsən hər birinə zəng elə, heç bir problem yoxdur. Ancaq burada olmayan məsələlər haqqında sən, mən deyirəm, bunu siz deyirsiniz ki, olmayan məsələlər. Qoy ilkinlə də görüşək, görə ilkinlə deyir. O yenə dedi, problem yoxdur. Görüşəlik. Sözün məcrası o yana getdi ki, yəni görüşə bilmədik. Yəni bir çox məsələlər var ki, çözə bildik. Bir çox məsələlər var ki, çözə bilmədik. Bunlar təkid edir ki, ilkində də günah var. Mən dedim, ikini heç danışmayacağım, ikini mənə deyib, mən heç də deyə bilmərəm. Onlar dedi, içəridə olmayan işlərə qarşı bu. Nə bilim, xaricdə qulaqsın, nə bilim, davayda, televizyada plankəs çıxır, onun plankəsin çıxın, Donald Trump'ın çıxın, şərh edir, nə bilim, Erdoğan çıxın, şərh edir. Mən ona qayıtdım, dedim ki, yəqin siyasətçi olmalısın da bu. Siyasətçi hər şey bilməlidir. Burada bir nəfə qəbahiç var ki, Trump'dan danışdı Erdoğan. Yox da bu tür var elində bu lazımdır, öyle nə lazımdır. O şey, belə də biz danışıq söhbətləşdik, yenə üçünü də təkid edəm, gedən ilkinlə də görsəyəm, ilkinlə olsun, söhbət edəyəm. Yenə deyirəm, mənim tüqbə rəhbərlərindən heç bir problemim yoxdur, bizim şəxsən bir ailə kimi. Yəni düz onu orada sıxıblar, hansı mənada sıxıblar, biz dəyib bilmirik. Niyə qədər sıxıblar, bilmirik. Dedim, bu sizin çıxışınızdır, bunu siz deyirsiniz belə. Bizim mənə inanımız yoxdur ki, bu düzdür yoxsa yalandır. Biz ilkinlə görüşmək. Həftənin axırına qədər biz ilkinlə görüşəcəyik. Ola bilər ki, sabah getdi, ola bilər ki, bürsün, ola bilər ki, tabur. Yəni, həftən axırına qədər, orada dəqiq görüşəndən sonra bütün məsələlərə gətirəcəyik, rəhsdə çatdıracaq ora, otağa. Onun mavində hansı ki, bu işlərə ola qarşılırlar, yəni, ilkini məcbur edirlər, plan şeylə, bəhmən şeylə. Heç bir ikinə əlaqəmiz yoxdur hələ. Çünki telefon əlaqəsindən yoxdur, ona görə ki, atqaz edirlər. Həm bayram atqaz edib, həm də ilkin. Danışmırlar telefonla. Yenə deyirəm, türmənin rəhbəri deyir ki, bizdə günah yoxdur. Mən dedim ki, sizdə günah yoxdur, bəlkə təzik yuxarıdandır, biz bilmirik. And işləyir, özünü öldürdü ki, heç bir təzik yoxdur yuxarıdan. İlkin içəridə özünü normalini aparmır. Düzdür, ilkin bir balaca narahat insandır. Səbirsizdir. Ben onu başa düşürəm. Olur da insandır. Deyir, buradan səhv informasiya verir. Deyir, bunun verdiyi informasiyanı biz bilmirik, səhvdir yoxsa düzdür. Onu bilmək üçün gələk, onu özünlə lazım idi. Ola bilər, sabah ya bürüsün getdi, ondan görüşdü. Bütün məsələlər orada aydınlıq gətirib, dəqiq qarqmanla verəcəyim ki, vəziyyət necədir. Çünki ikinci özündən danışa bilmədik. Rəisdə mağınla. Yerim, sen yenə deyirəm, üçünü də yenə təkid edirəm, gedən ilkinlə görüşəyim içəridə. Biz çöldə görüşdük rəisdən, çöldə başqa bir otaqda. Yenə dedi, problem yoxdur, amma yenə deyirəm, söz elə gəldi çıxdı ki, biz onunla görüşə bilmədik.
Onlar çağırdılar, bir qonağı var, bir əsli nəyi var, çox şey onlar getdilər ki, ben qaldım ki, qayıtım gəldim evə. Ona görə bir ikisində heç bir əlaqəmiz yoxdur. Yəni təzik var, olub, amma bilmirəm hansı təzik olub, necə olub. İlkinin özünü görürünüz öyle, mən onun hamısını aydın gətirəcəyəm. İndi başqa sualım varsa buyurun. İşgəncə faktlarından bağlı danışın, işgəncə faktları olub, bununla... Onu mən ilkinlə gərək görürsəm biləm də, rəhbəri deyə yoxdur elə bir şeydir. Heç bir problem, biz ona demişik ki, başını qırtdır. Rəis mənə deyir ki, bu saqqallı gəldi sərə, başqa gəldi, deyir mənə o başqası görəm, deyir, niyə qırtdır bu başını, niyə qırtdır? Onun bir tarafında düz deyir, mən onun bir ilçədə bir ikinə ilatmışam ki, başını özünü qırtdır, həm hava istəyir, istəyir, özün nəsər nəfəs alır, həm də ki, axı söz söhbət nə lazımdır əlavə? Bu belə-belə düzü şeylərdə, yəni, amma təzikin nədir olub, nətər olub, onu dəqiq düzdür, ilkin dedi, məktubun verib bizdən onun mətbuatı vermişik ki, mən burada nə ayırlar. Amma mən onunla şəxsən görüşməmişəm. Mən onun dəqiq sonra görüşəndən sonra, yəni bir 200 gün onunla görüşəcəyik. Dəqiq məlumat verəcəm ki, vəziyyət təzikinlə əlaqədər necədir. Çox sağ olun. Buyurun.